Şəmkirdə bloger bir ananın günü necə keçir, onu sizlərlə bölüşmək istəyirdim. Bu videonu mart ayında çəkmişəm, amma indi editləməyə vaxtım olub. Gördüyünüz kimi günün çəkilişləri üçün artıq hazıram. Çantamı hazırladım. Sevimli ətrimi vurdum. Qoxusu dəhşət gözəldir və qalıcıdır. Alisanın nənəsinə qoydum və mən artıq gedirəm. İlk çəkilişimiz mərkəzi xəstəxananın yanında olan Binnay Aurena mağazasında idi. Orada bir çox geyimləri sizlər üçün çəkib paylaşdım. Siz artıq bu geyimlərin hər birini mənim əlimdə görmüsünüz. Mən videosunu çoxdan editləyib sizlər üçün paylaşmışam. Buradakı çəkilişdən çıxdıqdan sonra isə Digital Home-a getmişdim. 20 yanvar küçəsində yerləşir. Endirimlər var idi mart ayında. Bunları sizlərlə bölüşmək üçün gəlmişdim çəkilişə. Maraqlı bir video alındı. Dedirəm ki, hər biriniz endirimlərdən yararlandınız. Bu çəkilişi Novruz bayramı ərəfəsində çəkdiyim üçün tonqalda görürsünüz. Və burada Alice papaq atmağa da getmişdi. Onu da qısa bir video kimi sizlərlə paylaşmışdım. Alisanın ilk papaq atması idi. Elə günümü istədim sizlərlə bölüşüm. Qısa da olsa bir vlog alındı. Gez də olsa paylaşdım, əsas odur. Dedirəm sizlər üçün maraqlı alındı. Videonu like etməyi və məni izləməyi unutmayın.